Düştüm kaka, düştüm. Çiftin ağzı sağ ol valla. Sade dedi. Sen de para ver hatta. Harap. Al kama. İşte süper. Al. Sağ ol dostlar. Çık para ayı. Para. Bahçede İki tane sebat olan. Ay sağ. Allah rahmet eylesin. Hal-hazırda Bərdə Ağdam yoludur bu. İnşa gedir. İnşallah ki yollarımız təmir olunur. Rahatsızlıq gedib gəlməyimiz. Size haberlediği yoklama mentegesine yakınlaşırken vesikalarınızı hazır tutarsınız. Oğlu postunda dahil işlem aldığın emektaşlar tarafından vesikalarınızı yoklandıktan sonra yolunuzu kavurunuz. Artık dağlar görünmektedir. Ablam sana geliyoruz. Ceyhun neyi sərk etirsin ha Ceyhun? Ceyhun kardeşimiz. Yüzünü niye tutuyorsun ha Ceyhun kardeşimiz? Bundan göre biz var. Beh beh. Görüşen benim düğüne hiç getirdiler. Görüşen hislerini anlattınız. Hislerse bir daha. Bak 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 bak. Bak. Artık sen yerden keçtik. Haydi de atışma gecen yerler. Yaşşı. Bunlar hamısı nazirlerimizin olacağı. Allah görsün. Biraz hafif yerler. Bak dede. Hemşe gelip buralara həsrətlə baxırdıq, o başda durub quran, and olsun. And olsun Allah'a. Bax, bax, bax. Şükür bu günə. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Ordumuzu Allah daha da qüvvətli eləsin. Allah prezidentimizə can sağlığı versin. Bu ölkəmizi belə hər zaman dəmir yumruqla irəli. Artıq vəsiqələrimizi istəyirlər. Maska götürməmişəm, onu deyim. Bəh, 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 bəh. Qeyadan bir dənəsini görürsən. Yol üzərində inşa edilən körpədir. Körpə. Körpə nə idi? Körpə. Hanımlar və cənablar, biz hal-hazırda Ağdamın Köprü deyilən ərazisindəyik. Hansı Ağdam magistral yolunun 14-cü kilometr deyilən ərazisidir. Əmir bərpa prosesinə görə yolumuzu Qızanlı ərazisindən Ağdamədə doğru təşkil edirik. İnsanların çoxluğuna görə təhlükəsizlik məqsədi ilə insanlara şəxslərinin qazı verilməyəcək. Şey, barların zərrəri durur. Çörək muzeyi. Təyabətin qaldığına görə Tadıq Qursa Almanyanın Ulum şəhərdəki Törə Müzeyinin əsrlənərək oradan tələsənin burada Orada
hayır. Nə günə qoyublar şəhəri? Şəhər nə gündədir? Şəhər nə gündədir, qardaş? Şəhər nə gündədir? Yuvarlak sol taraf, sağ tarafa hükümetten bakarken bir kabiliyet takmam. Karalaklık kadirelerinin merkezi günahını görebilirim. Çünkü ilgili zamanda bu yakınlarda hemen şehirliği göstermişler. Kızı tam görme imkanımız yoktu. Onda abidede 100 metre sağlıda hemen günahı görme olur. Sportadik şekilde yeniden Avzan Birli Parkı'nda meşe dolarında yeniden eşyada yani yokluğu hatırlıyordu. Ay şerefsizler, yaşamamışsınız siz burada. Estağfurullah. Şunlar tanımam oraya. Tanımam oraya. Beşimlerden pas tarafa kaldı. Beşimlerden. Maraba. He? Maşına bak. Tayyip Atayhan. O tayasına bak. Şerefsizler. Ay yaşayıflar ya orada. Hayvanlar zaten. Yasıt da bura. Hansı qol? Hansı qol deyir? Ancaq qalıqlar. Məclisi keçmişi ki, keçməyə nə olsun, qaydan da yəqin dönər. Abi, deyil tələb edir. Məclisin örnündən keçdi, amma düşmür. İnternet Heyvanlar da heyvanlar. Şəhidlər xiyabanında. Ay, Şəhidlər xiyabanı. Şəhidlər xiyabanı. Can ey can. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidlər xiyabanı. Can.
Ceyhun'un atasının kabirini aktarır, kardeşimizin. Allah canım şehitlerimize rahmet eylesin. Atlar neydi? Ceyhun. Sən Allah, sən Allah düzdəyirsən. Sən Eldar Vəlioğlu. Ay dədə, Allah rəhmət eləsin. Başına dönüm, ay Ceyhun. Göster bakalım. Şükür kaka, şükür. Sen Allah oldu, öyle mi? Kaka. Şükür kaka, min şükür. Ağdam bulağına, Şah bulağının qalasının bulağına düşürük. Bəh, bəh, bəh. Buradan da bizim evin, bizim ev vlogunu izləyicilərinə salamlar. İnşallah qismət olsun, qayıdaq öz torpaqlarımıza. Yəni yaşamaq üçün qayıdaq. İnşallah hər birinizi qonaq çağıraq. İnşallah. Allah sizlərdə var eləsin, qardaş. Şahbulaq. Bax, Şahbulaq buradır. Vale, Salih, inşallah sizi də gətirərəm bura, ata qurban. Bəh, bəh, ondan Allaha ətir iyi gəlir, ətir. Ətir nisinə bax. Salam aleyküm. Get, get. Şah bula. Bak, bak, bak. Can. Şah bula. Hamd ol Allah'a, cennettir, cennet. Bildiğin cennettir, bak. Bildiğin cennet. Allah kısmet eylesin ama, gelesin. Bu dursun burada. Bu
Şahbulaqdakı ördəklər. Peyğəmbər varı Peyğəmbərə, 12 imam 124-ün Peyğəmbəri xatir, Kərbala şəhidlərinə xatir, Qarabağ uğrunda döyüş şəhidlərimizin ruhuna xatir. Peyğəmbər varı Peyğəmbərə, salavat, Allahümme salli ələ Muhammed və əli Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillah, Rabbil aləmin, Ər-Rahmanirrahim. Məlik yəvmiddinya, kənabudu və iyyəkə nəstəqin. İhdina sıratəl-müstəqim, sıratəl-ləzina nəəntə əleyhim. غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد اللهم صل على محمد وعلى محمد بسم الله الرحمن اللهم سبحانك يا الله يا الله يا الله بسم الله الرحمن الرحيم لا حول ولا قوة الا بالله Ruhun şad olsun hayata, imarətdək, imarətgah, Ağdam imarətgahı, ruhun şad olsun. Başlatacağım hocam. Ramp otağı da rakam olmalı. Gel bir ramp. Gidek kardeş. Çünkü heyecanlandım adınızı var. Çünkü heyecanlandım.